Deməli, nə qədər bu maqnitlər çıxsa belə, 90 dərəcə tutan maqnitlər, indi göstərəcəm hansıdır. Bax, onları deyirəm. Yəni onlar heç vaxt bu uqlamerin yerini vermir. Yəni uqlamer həmişə dəqiq göstərir, düz göstərir. Əgər tembol ki, köhnə uqlamerlər vəbşə dəqiq olur. Aha, sındırmışdım. Bunlar nədir? Bu kasetdir, metlaq, tamet. Tamet idi anar, metlaq. Tamet. Tamet yoxsa metlaq? Metlaq. Metlaq. Metlaq üçün vitrinlərimizdir. 20 ədəd yenə sifariş veriblər, yenə yığacağıq inşallah. Amma bu uje 60-ın 60-ı olacaq. Keçən səfərki ölçülər 1.20-nin 60-ı idi. Yəni bunlar fırlanır hər iki tərəfinə. Metlaq bərkidiləcək. Yəni özə çox elə yığmışıq ki, çox rahat bərkidir. Nə atverka, nə kəlbəti, nəsə digər bir drel falan lazım deyil. Əllə açılıb, əllə də bağlanır. Yəni keçir içinə bağlanır. İnşallah göstərəcəm bu tam yığılıb, prosta kraskadan sonra daha dəqiq. Kimsə görməyibsə, çünki bunun 1.20-liyini çəkib göstərmişdim.